Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. 2017-ci il plug-in hibrid, hibrid yox ha, plug-in hibrid Sonatamızı təqdim edirəm sizə. Avtomobil cüzi buferin zədəsi ilə gəlib ölkəmizə. Başqa tam olaraq beskraskadır. Ətraflı avtomobili göstərəcəm. Açarsız daxil olmamız. Salon çox səliqəli vəziyyətdə, kor zona, nə bilim, hər şeydə demək olar, hər şey var avtomobilimizdə. Parça salonda, amma salon səliqəli vəziyyətdədir. Bir dənə açar ver, zəhmət olmasa. Deməli, biraz aralanırıq avtomobildən. Hardasa bir 5 metr. Sonra dərhal açar cibimizdə yaxınlaşırıq avtomobilimizin arxasına. Heç bir şey olur. Ya, həqiqətən bunda bagaj listi var. İndi mən göstərə bilmədim, təqdim eləyə bilmədim. Baxın, tokuna kimi hamısı üstündədir orijinalla. 2017-ci il avtomobilimizin son qiyməti 25.500 manat, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən yaxınlaşıb Əcəmidə 14 və 19 sayılı məktəblərin yaxınlığında avtomobilə baxa bilərsiniz.